Kərp gözlük insanlarda gözündə ən çox rast gəlinən bir problemlərdən biridir və önəmli bir problemdir, qarşımıza çıxır. Nədir kərp gözlük? Gözlərin paralel baxışının pozulmasıdır. Yəni, bir gözümüz düz baxarkən, o birisi gözümüzün ya içə, ya çölə, yuxarı və ya aşağı baxması bu kərp gözlüyə adlanır. Bəli, çox növləri var. Əmələ gəlmə yaşına görə fərqli-fərqli növləri var. Bunlar detallı danışılması gərəkən mövzudur. Amma ümumiyyətlə, bilməyimiz lazım olan bir məqam budur ki, bir gözümüz kərp olduğu zaman bizim 3D, yəni 3 müstəvili görməmiz pozulur. Bu nə deməkdir? Beynimiz hər iki gözdən paralel bir şəkildə məlumatı alır və beynimizin görmə mərkəzində bu analiz və sintez nəticəsində o görüntülər bir-birinə, hər iki gözdən gələn görüntülər birləşdirilir və vahid bir, üç müstəvili bir görüntü əmələ gəlir. Yəni, dərinlik hissi əmələ gəlir bizim görməyimizdə. Bir gözümüz kərp olduğu zaman, bu səfər nə olur? Düşünün ki, mənim sol gözüm sizə doğru baxır, amma sağ gözüm fərqli bir tərəfə baxır. Bu zaman sol gözdən məlumat gəldiyi zaman mən sizə baxıram, beyində o məlumatın bir hissəsi sizlə əlaqəli olacaq. Sağ gözdən gələn məlumat isə bu səfər fərqli bir əşyanın məlumatı olacaq və beyin bunu analiz və sintez qabiliyyətinə sahib olduğu üçün başa düşəcək ki, belə bir şey mümkün deyil. Yəni, bir tərəfdə insan, o bir tərəfdə tutaq ki, əşya elə bir cisim mövcud deyil. O zaman bir gözü saymayacaq, yəni onu qırağa çəkəcək və o göz işləməyəcək həmin anda. Bəli, məsələn, mən hal-hazırda tutaq ki, sol gözüm düzdürsə, sizə baxıramsa, sağ gözüm kərpdirsə, sol gözüm aktivdir. Amma sağ kərp gözü düzləşdirib sizə baxdığım zaman bu səfər sol gözüm kərpləşməyə başlayacaq. Yəni, İkisi eyni anda iştirak etməyəcək görüntüdə və bu çox önəmli bir problemdir. Çünki üç müstəvili görmə, dərinlik hissinin olması bizim gündəlik həyatımızda çox böyük bir rol daşıyır. Gələcəkdəki bu uşaqların peşə baxımından, özəl peşələrə yiyələmək baxımından bu çox önəmli bir problemdir. Ona görə də bütün kərp gözlüklərin vaxtında diaqnozu, müalicəsi düzgün aparılması lazımdır.